Salam əziz uşaqlar. Bugünkü dərsimiz 5-ci sinif Azərbaycan dili fənnindən mürəkkəb sifətlər və onların yazılışı mövzusudur. Bugün biz sizinlə mürəkkəb sifətlər nəyə deyilir? Mürəkkəb sifətlər hansı yollarla yaranır? Mürəkkəb sifətlər neçə cür yazılır? Suallarına cavab tapacağıq. Bildiyimiz kimi bütün əsas nitq hissələri quruluşuna görə 3 yerə bölünür. Sadə, düzəltmə, mürəkkəb. Və siz əvvəlki mövzularda sifətin də quruluşca 3 yerə bölündüyünü, sadə sifətlərin söz kökündən ibarət olduğunu və bəzən söz kökü həmçinin qrammatik şəkilçidən ibarət olduğunu öyrənmisiniz. Düzəltmə sifətlərin isə leksik şəkilçilər vasitəsilə yarandığını öyrənmişdiniz. Bugün isə mürəkkəb sifətlərin nə olduğunu öyrənəcəksiniz. Gəlin, ekranda gördüyümüz tapşırıq üzərindən düzəltmə sifətləri yadınıza salaq. Birinci sütunda sözlər, ikinci sütunda isə leksik şəkilçilər verilmişdir. Gəlin, onları uyğunlaşdıraq. Qorx feilinə hansı şəkilçini artırsaq, sifət yaratmış olarıq. Qorxaq. Aq. Leksik şəkilçisi. Xeyir sözünə hansı şəkilçini artırsaq sifət yaradarız? Xeyirxa. Ağıl isminə hansı şəkilçini artırsaq? Ağıllı. Zəhmət keş. Bayaq. Bayaq ki. Zarafat çıl. Və dondurucu. Buradan da bir şey xatırladıq deyim. Müxtəlif leksik şəkilçilər vasitəsilə düzəltmə sifətlər yaratmaq mümkündür. Həmin sözlər feil də ola bilər, adlar da, yəni digər nitq hissələri də. İndi isə gəlin mürəkkəb sifətlərə keçid alaq. İki və daha artıq sözün birləşməsindən əmələ gələn sifətlər mürəkkəb sifətlər adlanır. Bu, mürəkkəb sifətin tərifidir. Gəlin nümunələrə diqqət yetirək. Növbə-növ, uzun-uzun, güllü-çiçəkli, açıq-ürəkli, şirindil, qara-qura və s. Gördünüz ki, bu mürəkkəb sifətlər müxtəlif cür yazılıb. Yəni, həm bitişik yazılanı var, həm də defislə. Deməli, mürəkkəb sifətlərdə sizinlə keçən dərs keçdiyimiz mürəkkəb isimlər kimi İki yerə bölünür yazılışına görə. Bitişik yazılan və defislə yazılan mürəkkəb sifətlər. Gəlin nəzər salaq, bitişik yazılan mürəkkəb sifətlər necə yaranır? Müxtəlif leksik mənalı sözlərin birləşməsi ilə. Ağ saçlı, soyuq qanlı, sözü bütöv, bığı burma və s. Siz yuxarı siniflərdə öyrənəcəksiniz bunları müxtəlif qruplaşma formasında. Yəni, məsələn, bir sadə, bir düzəltmə sözün birləşməsi yoluyla ağsaçlı sözündəki kimi və yaxud iki düzəltmə sözün birləşməsi yoluyla soyuqqanlı, bir tərəfi mənsubiyyət çəkilçili sözün iştirakı ilə və s. formada. Ancaq 5-ci sinifdə siz bunu ümumi öyrənirsiniz, müxtəlif leksik mənalı sözlərin birləşməsi yoluyla yaranan mürəkkəb sifətlər və bunları yadda saxlayın ki, bunlar bitişik yazılır. Ba və A bitişdiricili sözlərin vasitəsi ilə cürbəcür, rəngbərək. Biz bu formaya oxşayan isimdə də keçmişdik keçən dərs. Ha, A bitişdiricisi, sifətdə isə Ba və A bitişdiricisidir. Təbii ki, bunları ayırmaq üçün sual vermək lazımdır. Cürbəcür, necə? Sifətinin sualına cavab verməlidir. Rəngarəng, necə? Defislə yazılan mürəkkəb sifətlər. Defislə yazılan mürəkkəb sifətlərin birinci qrupuna eyni sözlərin təkrarı ilə qırıq-qırıq, qara-qara, uzun-uzun sözləri aiddir. Bir məqamı diqqətinizə çatdırmaq istərdim ki, adətən eyni sözün təkrarı ilə yaranan mürəkkəb sifətlərdən sonra gələn söz, təbii ki, isim olur. Bu isimlər cəmdə işlənir. Qara-qara fikirlər, qırıq-qırıq qələmlər formasında. İkinci qrupa yaxın mənalı sözlərin birləşməsi yoluyla güllü-çiçəkli, ağrılı-acılı və s. Üçüncü qrupa
Əks mənalı sözlərin birləşməsi yoluyla. Qocalı cavanlı, ağlı qaralı və s. Tərkibində qeyri sözü və sifətin vasitəsilə. Qeyri insani, qeyri müəyyən tipli sözlər. Və bir də tərəflərindən biri və ya hər ikisi ayrılıqda işlənə bilməyən sözlərin iştirakı ilə. Əzi yüzük, kələkötür tipli sözlər bu qrupa aiddir. Siz artıq mürəkkəb sifətlərin yazılış qaydalarını öyrəndiniz. Gəlin onları lövhədə gördüyünüz tapşırıq üzərində işləyək. Açıq ürəkli. Görürük ki, bitişik yazılıb iki müxtəlif mənalı sözün birləşməsi yolu ilə yaranan mürəkkəb sifətə aiddir. Əzik, üzük. Uşaqlar, üzük sözü burada bildiyimiz üzük sözü mənasında deyil. Bu, sadəcə leksik mənası olmayan sözdür, əzi üzük. Buna da aiddir müstəqil mənası olmayan sözlərin iştirakı ilə yaranan mürəkkəb sifətləri. Qalaq, qalaq. Qalaq, qalaq eyni sözün təkrarı ilə yaranmış mürəkkəb sifətdir. Güllü, çiçəkli, yaxın mənalı sözlərin birləşməsi ilə yolu ilə yaranır. İrili, xırdalı, əks mənalı sözlərin birləşməsi yolu ilə yaranır. Ağlı, qaralı. Bu da əks mənalı sözlərin birləşməsi yolu ilə yaranır. Can sıxıcı. Can sıxıcı, görülük bitişik yazılıb və iki müxtəlif mənalı sözün birləşməsi yolu ilə yaranıb, deməli, birinci qrupa aiddir. Tapşırığımız aydın olduysa keçək digər tapşırığa. Mürəkkəb sifətləri seçib cümlədə işlədim. Burada biz ilk növbədə mürəkkəb sifətləri tapmalıyıq. Gəlin həmin sifətlərə nəzər salaq. Şirin deyil, mürəkkəb sifətdir. Bunu cümlədə işlətməliyik. Qaçağan, ağan əyən leksik şəkildisi vasitəsilə yaranır. Bu, düzəltmə sifətdir. Ona görə də bu, bizə aid lazım olmayacaq. Məşhurlaşmış. Uşaqlar, bunu da qeyd edeyim sizə. Məşhurlaşmış sözü necə sualına cavab versə də, 7-ci sinifdə bu tipli sözlərin feili sifət olduğunu öyrənəcəksiniz. Çünki məşhurlaşmış, məşhurlaşmamış, inkarda işlənir. Bu, feil sayılır. Qəmgin, yenə də qıngın-qıngın şəkildisini gördüyümüz üçün bilirik ki, düzəltmədir. Ona görə də bunu da cümlədə işlətməyəcəyik. Qeyri-qanuni, bəli, bu bir tərəfi qeyri sözü ilə yaranan mürəkkəb sifətdir. Rəngarəng, a-ba bitişdiricisinə aiddir, mürəkkəb sifətdir. Kəskin, görürük ki, burada leksik şəkilçi var, bu da aid deyil. İti, sadə sifətdir. Tez-tez sözü isə ümumiyyətlə, zərfə aiddir uşaqlar, hərəkətlə bağlıdır. Gəlin indi şirin dili cümlədə işlədəcəyik. Məsələn, şirin dil uşaqlar hər vəziyyətdən asanlıqla çıxa bilir. Qeyri-qanuni. Qeyri-qanuni işlər görməkdən uzaq durmaq lazımdır. Rəngarəng. Baxçamızda rəngarəng çiçəklər var idi. Tipli cümlədə işlədə bilərsiniz. Sütunlardakı sözləri tutuşduraraq uyğunluğu müəyyən edin. Uşaqlar, burada da biz uyğunluğu müəyyən edərkən mürəkkəb sifətlər yaratmış olacağıq. Yumru sifət sözü bitişik yazılır. Çünki iki müxtəlif mənalı sözə aiddir. Söz nəyə aid olar? Bura mütləq bir şəkil çartıracaq uşaqlar. Siz bunun gələn öyrənəcəksiniz ki, 6-cı sinifdə bu mənsubiyyət şəkildisidir. Sözü bütöv, çox sözü bütöv insandır oldu mürəkkəb sifətin bitişik yazılan forması. Diri sözünü diri baş, qoçaq mənasındadır, mürəkkəb sifətdir və bitişik yazılır. Hazır, hazır cavab yenə də eyni qaydaya aiddir. Digərinə baxırıq, ala bula. Uşaqlar, ala bula sözündə bulanın mənası yoxdur. Ona görə də bu, bir tərəfi aylıqda işlənə bilməyən sözlərə aid olacaq və defizdə yazılacaq. Və bir də al-əl-van. Al-əl-van, bu da defizdə yazılan mürəkkəb sifətlərə aid olacaq. Biri mürəkkəb sifət deyil. Qısa qol köynək, bəli, bu mürəkkəb sifətdir. Ürəyi təmiz insan mürəkkəb sifətdir.
Məqsəd yönlü. Məqsəd yönlü məsələlər. Məqsəd yönlü işlər. Bu da mürəkkəb sifətdir. Ağ qarın. Ağ qara ləkələr ətrafda var idi. Burada da biz siləcəyik çünki mürəkkəb sifətdir. Ancaq la məkan sözünə diqqət yetirəcəyik. Əgər yadınızdadırsa biz sizdən ön şəkilçilərin sifət yaratdığını öyrənmişdik. La və məkan sözləri burada mürəkkəb sifət deyil. Bu söz düzəltmə sifətdir. Davam edək. Ardıcıl olaraq sadə, düzəltmə, mürəkkəb sifət işlənmiş cümləni müəyyən edin. Diqqət yetirək. A variantı. İgid bir dəfə ölər, qorxaq min dəfə. İgid sadə sifət, gəlirik, qorxaq sifəti, qorxaq, düzəltmə sifət. Bizdən soruşur ki, ardıcıl olaraq sadə, düzəltmə, mürəkkəb olsun. Sadəmiz var, düzəltməmiz var, mürəkkəbimiz yoxdur. A variantı getdi. İkinci, ağıllı və zəhmətkeş insanlara hörmətim var. İndi gəlin baxaq. Ağıllı və zəhmətkeş. Ağıllı, lılılı leksik şəkilçisini görürük. Zəhmətkeş, keş leksik şəkilçisini görürük. Uşaqlar, iki sifət var. İkisi də düzəltmədir. Bizə nə sadə yoxdur, nə də mürəkkəb. Babasının mülayim, qayğıkeş rəftarı, duzlu məzəli söhbətləri onun xoşuna gəlirdi. Gəlin baxaq, mülayim, sadə, qayğıkeş, düzəltmə, duzlu məzəli söhbət, burada duzlu məzəli mürəkkəb. Artıq cavabı tapmışıq, sadə, düzəltmə, mürəkkəb. Hər üçün ardıcıl işlənir C variantı. Yenə də D-yə baxırıq, mən azadam, müstəqiləm, xoşbəxtim. Azad, azad sözü, sadə, müstəqil sözü, sadə, xoşbəxt sözü, xoşbəxt, mürəkkəb. Burada da düzəltmə yoxdur. Ona görə də bu da cavab deyil uşaqlar. Cavab elə dəqiq olaraq C variantıdır. Mən sizə ev tapşırığı olaraq mövzunu daha dəqiq öyrənməyi və ədəbiyyat dərsliyindən mürəkkəb sifət işlənmiş 10 cümlə seçib yazmağı tövsiyə edirəm. Bu zaman siz həm ədəbiyyat dərsliyində bir araşdırma aparmış olursunuz, həm də özünüzün tapdığı mürəkkəb sifət işlənmiş 10 cümləni yazaraq dərsə hazırlaşmış olursunuz. Dərsimiz bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.